Təşkilat işlərinin kifayət qədər olacağını nəzərə alan Bakı şəhər halqası asan xidmətli əməkdaşlıq memorandumu imzalayıb. Formula 1 yenilikləri haqda daha ətraflı növbəti sujetdə. Avropa Qran Prisinə intizamı, bacarığı ilə seçilən gənclər lazımdır. Elə bu səbəbdəndir ki, asan xidmətin könüllüləri Formula 1 yarışına cəlb edilib. Bakı Olimpiya oyunlarında da fəal iştirak edən mindən artıq könüllümüz öz bacarıq, bilik və əllərindən gələn nə varsa o işlərin görülməsinə sərf etmişlər. Ümid edirəm ki, Bakıda təşkil olunacaq Formula 1 yarışlarında da bizim könüllülərimiz üzərinə düşən bütün vəzifələri yerinə yetirəcək. Formula 1 yarışını izləmək üçün 30 min oturacaq, 10 min ayaqüstü yer olacaq. Ümumilikdə yarışı 40 min nəfər izləyə biləcək. Yeni tarix yazacaq yarışa 10-12 min turistin gələcəyi gözlənilir. 60-65% otel artıq tutulub. Hədəf tutduğumuz bazarlar var. Türkiyədə, Rusiyada, Rusiyadan çox adamın marağındayıq. Britaniyada, Almaniyada, Niderlandda, Ukraynada məsələn gözləmirdik ki, Niderlandda, Ukrayna, amma oradan çoxdur. Yaxın Şərq ölkələrindən çox insan girir. Və bu yaxınlarda artıq ticarət mərkəzlərində biz indi o stendlər quraşdıracağıq, o stendlərin dizaynı üzərində iş gedir. Martın 1-dən Formula 1 yarışlarının təbliğatına başlanılacaq. Leyla Abbasova, Fərid Əlizadə, Bakı. Gəncə Avropa Gənclər Paytaxtı 2016 Gəncə Dövlət Universiteti tələbələrinin birinci könüllülük qış məktəbi.